Ölkə üzrə bütün mənzil fondunun ümumi sahəsi son 20 ildə 1,6 dəfə artıb. 2003-cü ildə 125 milyon kvadrat metr təşkil edən bütün mənzil fondu 2023-cü ildə 200,7 milyon kvadrat metrə bərabər olub. Bunun 6% dövlət, 94% isə qeyri-dövlət mülkiyyətinə aiddir. Mənzil fondunun 93% və ya 187 milyon kvadrat metri əhalinin şəxsi mülkiyyətindədir. Hər il dövlət büdcəsindən təkcə zərərin ödənilməsi və təmir işləri üçün təqribən 25-28 milyon manat ayrılır. Son 10 ildə orta hesabla əhalinin hər nəfərinə düşən mənzil və ev sahəsi 17,6 kvadrat metrdən 20,8 kvadrat metrə çatıb. Bunu Bakının Mənzil Fondunun inkişafında yeni gözləntilər mövzusunda keçirilən konfransa Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri Zahid Oruç dedi. 2040-cı ilə qədər Bakıda yaşayış fondunun ümumi sahəsi 20-ci illə müqayisədə 64% artırılaraq 47 milyon kvadrat metrdən 78 milyon kvadrat metrə çatdırılmış olacaq. Lakin Bakıya əhali axını onun mənzil bazarına da təzyiqləri gücləndirir. Yaşayış fondlarının yaradılmasında bölgələrarası fərqin səbəblərindən biri də budur. 2009-2020-ci illərdə Abşeron rayonu üzrə mənzil fondunun ümumi sahəsi 140% artdığı halda ölkə üzrə bu rəqəm 24%dir, bir sıra bölgələr üzrə 10 və 20% intervalında dəyişir. Əhalinin hər 1000 nəfərinə düşən mənzillərin sayına görə bölgələrlə paytaxt arasında 4 dəfə fərq var. Zahid Oruç həmçinin diqqətə çatdırdı ki, tikinti biznesinin reputasiyasını yüksək tutan və müştərilərinə məmnuniyyət yaradan onlarla milli şirkət var. Lakin qanunsuz əməliyyatlarla vətəndaşların haqlı mənafeyinə ziyan vuran qurumlar da az deyil. Son 10 ildə 20-dən artıq tikinti şirkətinin rəhbərinin cinayət məsuliyyətinə cəlb edilməsi deyilənləri təsdiqləyir. Və Şəhərsalma Məcəlləsində yenilənən ərazilərdə vətəndaşlarla razılaşmanın müddətinin qoyulmaması maliyyə itkilərinə yol açır, kirayə ödənişləri, nəqliyyat, layihə, planlaşdırma, işçi qüvvəsini səfərbər edən tikinti kampaniyası azsaylı mənzil, mülk və ev sahiblərinə razılaşmaya gedə bilmədiyinə görə bu proses aylarla, bəzən illərlə uzanan mübahisələrə çevrilir. Əvəzində digər anlaşılmış tərəf, razılaşmış tərəf prosesin sonucunu artıq gözləyə bilmir və bu domino effekti ilə mənfi istiqamətdə inkişaf edir. İqtisadiyyat Nazirliyi yanında Kiçik və Orta Biznesi İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədovun sözlərinə görə Bakıda mənzil qiymətləri dünyanın ən bahalı şəhərləri ilə müqayisə oluna biləcəyi səviyyəyə çatıb və bu hal şəhərin inkişafına, eləcə də təşkilatlanma proseslərinə birbaşa təsir göstərir. Onun sözlərinə görə hazırda əmlak bazarında müşahidə olunan yüksək qiymətlər xüsusilə orta və aşağı gəlirli əhali təbəqəsinin mənzil sahibi olma imkanlarını xeyli məhdudlaşdırır. Təbii ki, qiymətlərin yüksək formalaşmasının öz iqtisadi səbəbləri də vardır. Lakin müasir dönəmdə mənzil fondunun inkişafında yeni gözləntilər, qiymət faktorunda əlavə daha bir neçə istiqamət də formalaşmışdır. Bunlardan birincisi enerji səmərliliyi və ekoloji dayanıqlıqdır. Müasir şəhərsalma trendləri yalnız kvadrat metrlə ölçülən daşınmaz əmlak deyil, həm də texnoloji cəhətdən təchiz olunmuş, ekoloji baxımdan davamlı və yaşamaq üçün də rahat məkanlar tələb edir. Ekspertlərin rəyinə əsasən, mənzil fondunun sürətlə böyüməsi əhalinin məskunluğunu da gücləndirir. Ərazidə iqtisadi şərtləri daşınmaz əmlaka sərmayə qoyuluşunun artmasını və mənzil tikintisinin vüsət almasını şərtləndirir. Məsələn, kirayə mənzillərə tələbatın böyük olduğu iri şəhərlərdə vətəndaşlar sərəncamlarındakı sərbəst kapitalı mənzil sektoruna investisiya edirlər. Lakin Bakıya əhali axını onun mənzil bəzarına təzyiqləri artırır. Yaşayış fondlarının yaradılmasında bölgələr arası fərqin səbəblərindən biri də budur. 2009-2020-ci illərdə Abşeron rayonu üzrə mənzil fondunun ümumi sahəsi 140% artdığı halda ölkə üzrə 24%, bir sıra bölgələr üzrə 20% intervalında dəyişib. Əhalinin 1000 nəfərinə düşən mənzillərin sayına görə bölgələr arasında fərq 4 dəfədən çoxdur.